Orada onları hər cür meyvə və Rəbbi tərəfindən bağışlanma gözləyir. Məyər bunlar cəhənnəm odunda əbədi qalıb, bağırsaqları parça-parça edən qaynar su içirdiləcək kəslər kimi ola bilərlərmi? Onların içərisində elələri də vardır ki, səni dinləyər, sənin yanından çıxıb gedən kimi, elm verilmiş kimsələrdən bu saat nə dedi deyə soruşarlar. Onlar Allahın ürəklərinə möhür vurduğu və öz nəfslərinə uymuş kimsələrdir. Doğru yolu tapanlara gəldikdə isə Allah onların doğruluğunu daha da artırar və onlara təqvalarının mükafatını verər. Onlar ancaq qiyamət saatının qəfildən başlarının üstünü almasını mı gözləyirlər? Onun əlamətləri artıq gəlmişdir. Onlara gəlib yetişdiyi zaman ibrət almaları onlara nə fayda verər? Ya Rəsulum, bil ki, Allahdan başqa heç bir tanrı yoxdur. Həm öz günahlarının, həm də mömin kişilərin və qadınların bağışlanmasını dilə. Allah cazib dolandığınız yeri də, dayanıb duracağınız yeri də bilir. Möminlər kaş cihad barəsində bir surə nazil olaydı deyirdilər. Elə ki, möhkəm bir surə nazil olub, orada döyüş bildirildi. Qəlblərində mərəz olanların, sənə ölüm qorxusundan bayılmış kimsənin baxışı ilə baxdıqlarını gördün. Amma onlara daha çox yaraşardı. İtaət etmək və gözəl bir söz demək. İş qətiləşdiyi zaman Allaha sadiq olsaydılar, sözsüz ki, onlar üçün daha yaxşı olardı. Əgər üz döndərsəniz, sizdən yeryüzündə fitnə-fəsad törətmək və qohumluq dillərini qırmaq gözlənilməzmi? Onlar Allahın lənət etdiyi, qulaqlarını kar və gözlərini kör etdiyi kimsələrdir. Onlar Quran barəsində düşünməzlərmi? Yoxsa ürəklərinə kilid vurulmuşdur? Doğru yol özlərinə bəlli olduqdan sonra dönənlərə şeytan dönüklüyü xoş göstərdi və onları tovlayıb yoldan azdırdı. Bu onların Allahın nazil etdiyini bəyənməyənlərə, biz bəzi işlərdə sizə itayət edəcəyik demələrinə görədir. Allah onların sirlərini bilir. Bəs mələklər onların üzlərinə, arxalarına vura-vura canlarını alanda halları necə olacaq? Bu da onların Allahın qəzəbinə səbəb olan şeyə uymaları və Allaha xoş gedən şeyi bəyənmədiklərinə görədir. Elə buna görə də Allah onların əməllərini puç etdi. Yoxsa qəlblərində mərəz olanlar elə güman etdilər ki, Allah onların kin kudurətini zahirə çıxartmayacaqdır. Əgər biz istəsəydik, onları mütləq sənə göstərər. Sən də onları mütləq üzlərindən tanıyardın. Sən onsuz da onları danışıq tərzlərindən mütləq tanıyacaqsan. Allah sizin əməllərinizi bilir. And olsun ki, biz içərinizdəki mücahidləri və səbr edənləri ayırd edib bilmək üçün sizi imtihana çəkəcək və sizə dair xəbərləri də yoxlayacaq. Şübhəsiz ki, kafirlər, Allah yolundan döndərənlər və doğru yolu üzlərinə bəlli olduqdan sonra Peyğəmbərə qarşı çıxanlar Allaha heç bir zərər verə bilməzlər. Allah onların bütün əməllərini puç edəcəkdir. Ey iman gətirənlər, Allaha itaət edin, Peyğəmbərə itaət edin və əməllərinizi puça çıxartmayın. Kafir olanları, Allah yolundan döndərənləri, sonra da kafir kimi ölənləri, şübhəsiz ki, Allah bağışlamayacaqdır. Buna görə də zəiflik göstərməyin və üstün gəldiyiniz zaman sülhə dəvət etməyin. Allah sizinlədir, O sizin əməllərinizi boş buraxmaz. Şübhəsiz ki, dünya həyatı oyun-oyuncaq, əyləncədir. Əgər iman gətirsəniz və çəkinsəniz, O sizə mükafatlarınızı verəcəkdir. O, sizdən mal-dövlətinizi tamamilə sərf etməyi istəməz. Əgər Allah sizdən onun hamısını istəsə və bunu sizdən israrla tələb etsə, siz xəsislik göstərərsiniz və O da kin-kudurətinizi zahirə çıxardar. Budur, siz Allah yolunda sərf etməyə çağrılan kimsələrsiniz. Bununla belə, içərinizdə xəsislik edən də vardır. Hər kəs xəsislik etsə, ancaq özünə qarşı xəsislik etmiş olar. Allah zəngin, siz isə yoxsulsunuz. Əgər ondan üz döndərsəniz, yerinizə sizlər kimi olmayan başqa bir qövüm gətirər. Rəhman və Rəhim olan Allahın adı ilə, həqiqətən biz sənə açıq-aşkar bir zəfər bəxş etdik. Allah bununla sənin əvvəlki və sonrakı günahlarını bağışlayacaq, sənə olan neymətini tamam-kəmal edəcək və səni düz yola müvəffəq edəcəkdir. Allah sənə yenilməz qələbə verəcəkdir. Möminlərin imanı üstünə iman artırmaq üçün onların ürəklərinə arxayınlıq göndərən O'dur. Göylərdəki və yerdəki ordular Allahın ixtiyarındadır. Allah hər şeyi biləndir, hikmət sahibidir. Cihad əmri ona görədir ki, Allah mömin kişiləri və qadınları əbədi qalacaqları, altından çaylar axan cənnətlərə daxil etsin və onların günahlarının üstünü örtsün. Bu, Allah dərgahında böyük qurtuluşdur. Cihad əmri həm də ona görədir ki, Allah onun barəsində bədgüman olan münafiq kişi və qadınları, müşrik kişi və qadınları əzaba düçar etsin.
Onların bədniyyətliyi öz başlarında çatlasın. Allahın onlara qəzəbi tutmuş və onlara lənət etmişdir. Cəhənnəmi onlar üçün hazırlamışdır. Ora necə də pis məskəndir. Göylərdəki və yerdəki ordular Allahın ixtiyarındadır. Allah yenilməz qüvvət sahibi, hikmət sahibidir. Həqiqətən biz səni bir şahid, bir müjdəçi və qorxudan bir peyğəmbər olaraq göndərdik ki, siz insanlar Allaha və onun rəsuluna iman gətirəsiniz. Peyğəmbərə yardım edəsiniz. Onu böyük sayıb ehtiramını saxlayasınız və Allahı səhər axşam təqdis edib şəninə təriflər deyəsiniz. Sənə beyyət edənlər şübhəsiz ki, Allaha beyyət etmiş olurlar. Allahın əli onların əllərinin üstündədir. Kim beyyəti pozsa, ancaq öz əleyhinə pozmuş olar. Kim Allahla etdiyi əhdi yerinə yetirsə, Allah ona böyük mükafat verər. Geri qalan bədəvə rəblər sənə deyəcəklər, mal dövlətimiz və ailələrimiz başımızı qatdı. Allahdan bizim bağışlanmağımızı dilə. Onlar ürəklərində olmayanı dilləri ilə deyirlər. De, əgər Allah sizə bir zərər, yaxud bir xeyir vermək istəsə, bu işdə Allaha bir şeylə kim mane ola bilər? Bəli, Allah sizin nə etdiyinizdən xəbərdardır. Yoxsa siz elə güman edirsiniz ki, Peyğəmbər və möminlər bir daha öz ailələrinə qayıtmayacaqlar. Bu sizin ürəyinizə xoş gəlmiş və siz pis fikrə düşmüşdünüz və siz məhvə düçar edilmiş bir qövm oldunuz. Hər kəs Allaha və onun Peyğəmbərinə iman gətirməsə, bilsin ki, biz kafirlər üçün cəhənnəm odu hazırlamışıq. Göylərin və yerin hökmü Allahın əlindədir. O, istədiyini bağışlayar, istədiyinə də əzab verər. Allah bağışlayandır, rəhmedəndir. Siz qənimət əldə etmək üçün getdiyiniz zaman, səfərdən geri qalanlar deyəcəklər, qoyun biz də sizin arxanızca gələk. Onlar Allahın sözünü dəyişdirmək istəyirlər. De, siz əsla bizim arxamızca gəlməyəcəksiniz. Allah əvvəldən belə buyurmuşdur. Onlar deyəcəklər, xeyr, siz bizə paxıllıq edirsiniz. Xeyr, onlar özləri çox az qanan kimsələrdir. Səfərdən geri qalan bədəvə rəblərə de, siz bir müddətdən sonra çox güclü bir qövmlə vuruşmağa çağırılacaqsınız. Siz onlarla vuruşacaqsınız, ya da onlar dönüb müsəlman olacaqlar. Əgər itayət etsəniz, Allah sizə gözəl bir mükafat verər. Yox, əgər əvvəldə olduğu kimi üz çevirsəniz, sizə ağrılı-acılı bir əzab verər. Kora günah gəlməz, topalaş ilə günah gəlməz, bir də xəstəyə günah gəlməz. Kim Allaha və Peyğəmbərinə itayət etsə, Allah onu altından çaylar axan cənnətlərə daxil edər. Kim üz döndərsə, onu şiddətli bir əzaba düçar edər. And olsun ki, ağac altında sənə beyyət etdikləri zaman, Allah möminlərdən razı oldu. Onların ürəklərində olanı bildi. Onlara arxayınlıq göndərdi və onları yaxın gələcəkdə qazanılacaq bir qələbə ilə mükafatlandırdı. Həm də ələ keçirəcəkləri çoxlu qənimətlərə nail etdi. Allah yenilməz qüvvət sahibi, hikmət sahibidir. Allah sizə çox-çox qənimətlər vəd buyurmuşdur. Siz onları əldə edəcəksiniz. Bunu isə sizə tezliklə verdi. Möminlərə işarə olsun və sizi doğru yola çıxartsın deyə insanların sizə qarşı uzanmış əllərini kəsti. Hələ əldə edə bilmədiyiniz başqa qənimətlər də vəd buyurmuşdur. Allah onları öz elmi ilə ehtiva etmişdir. Allah hər şeyə qadirdir. Əgər o kafirlər sizinlə döyüşə girişsəydilər, mütləq arxa çevirib qaçacaq. Özlərinə nə dost, nə də havadar tapacaqdılar. Allahın əvvəldən qoyduğu qayda qanun belədir. Sən Allahın qayda qanununda heç vaxt bir dəyişiklik görə bilməzsən. Sizi onlara qalib etdikdən sonra, Məkkə vadisində onların əlini sizdən, sizin də əlinizi onlardan çəkən odur. Allah sizin nə etdiklərinizi görəndir. Küfr edənlər də, sizin Məscüdül Hərama daxil olmağınıza maneçilik törədənlər də, qurbanlıqları öz yerinə gedib çatmağa qoymayanlar da məhz onlardır. Əgər Məkkədə tanımadığınız mömin kişi və qadınları bilmədən ayaq altına alıb əzmək və bundan dolayı sizə günah gəlmək ehtimalı olmasaydı, Allah Məkkəyə girməyinizə izin verərdi. Amma Allah istədiyini öz mərhəmətinə qovuşdursun deyə izin vermədi. Əgər onlar bir-birindən seçilib ayrılmış olsaydılar, biz onlardan kafir olanlara şiddətli bir əzaba düçar edərdik. Kafirlər öz ürəklərində cahiliyyət təkəbbürü təəssübünə qapıldıqları zaman, Allah Peyğəmbərinə və möminlərə öz dərgahından arxayınlıq göndərmiş və onlara təqva kəlməsini xas etmişdi. Onların bu sözə daha çox haqqı var idi və ona layiq idilər. Allah hər şeyi biləndir. And olsun ki, Allah Teala öz Peyğəmbərinin rüyasının Çin olduğunu təsdiq etdi. Siz inşallah əminəmanlıqla başınızı qırxdırmış, qısaltmış halda və qorxmadan Məscüdül Hərama daxil olacaqsınız. Allah sizin bilmədiklərinizi bilir. O, bundan əlavə sizə tezliklə bir qələbə də bəxş edəcəkdir.
onu bütün dinlerden üstün etmək üçün öz peyğəmbərini hidayət və haqq dinlə göndərən odur. Allahın şahid olması kifayət edər. Muhammed Allahın peyğəmbəridir. Onunla birlikdə olanlar kafirlərə qarşı sərt, bir-birinə isə mərhəmətlidirlər. Sən onları rükû edən, səcdəyə qapanan, Allahdan riza və lütf diləyən görərsən. Onların əlaməti üzlərində olan səcdə izidir. Bu, onların Tövratdakı vəsvidir. İncildə isə onlar elə bir əkinə bənzədilirlər ki, o artıq cücərtisini üzə çıxarmış, onu bəsləyib cana qüvvətə gətirmiş, o da möhkəmlənib gövdəsi üstünə qalxaraq əkinçiləri heyran qoymuşdur. Allahın bu təşbihi kafirləri qəzəbləndirmək üçündür. Onlardan iman gətirib yaxşı əməllər edənlərə Allah məğfirət və böyük mükafat vəd buyurur.